Moskvada Azərbaycan Turizm Bürosunun rəsmi nümayəndəliyinin açılış mərasimi keçirilib. Tədbirdə Azərbaycanın Dövlət Turizm Agentliyinin sədri Fuad Naxıyev, Azərbaycanın Rusiyadakı səfəri Rəhman Mustafayev, Rusiyanın İqtisadi İnkişaf Nazirinin müavini Dimitri Vakhrukov və Moskva meriyasının rəsmisi Vyacheslav Manilov və digər dövlət rəsmiləri, eləcə də Rusiya və Azərbaycanın turizm sənayesinin nümayəndələri iştirak ediblər. Daha ətraflı Rusiya üzrə xüsusi müxbirimiz Fərid Əkbərov açıqlama verəcək. Moskvanın düz mərkəzi, Kremlə istiqamətlənən 1-ci Tverskaya Yamskaya küçəsi, ev 22. Bu ünvan bundan sonra Azərbaycan adı ilə tanınacaq. Binanın üzərindəki yenidən fərqli baxışla bax. Zglini Panovumu, Azərbaycanın turizm brendi yazısı, Moskva sakinlərini ölkəmizin turizm potensialını öyrənməyə, bir sözlə Azərbaycana səfər etməyə çağırır. Açılış mərasimində Azərbaycanın turizm nümayəndəliyinin fəaliyyətə başlamasının Rusiya ilə ikitərəfli əməkdaşlığın inkişafında yeni mərhələnin təməlini qoyduğu və turizm əlaqələrini daha da gücləndirəcəyi bildirilir. Qeyd olunub ki, Azərbaycan və Rusiya arasında iqtisadi əlaqələrin tərkib hissəsi kimi turizm əlaqələri çox illik tarixə əsaslanır və onların inkişafına əsas təkan dövlət başçılarının bu sahəyə göstərdiyi xüsusi diqqətdən irəli gəlir. Azərbaycanı Rusiyadan olan turistlərin səfər etdiyi top 5 ölkələrin səviyyəsinə qaldırmaq lazımdır. Bəli, bu biraz fantastik səslənir, lakin mümkündür. Bir daha qeyd etmək istəyirəm ki, bu iki tərəfli prosesdir. Həm Azərbaycandan Rusiyaya turist axınını, həm də Rusiyadan Azərbaycana turist axınından danışırıq. Rusiya Federasiyasının bazarı, əlbəttə ki, bu ənənəvi bazardır Azərbaycan üçün, eyni zamanda bizim üçün çox önəmlidir. Və neçə il Rusiyanın turistləri Azərbaycanda birinci yerdədir. Qısa məlumat sizə vermək istəyərdim. 9 ayın nəticələri var bizdə. 564 min Rusiya vətəndaşı Azərbaycanı gəlib ziyarət edir. Əlbəttə ki, və bu ötən illə müqayisə götürsün, bu hadisə 18% artır. Biz əminik ki, və biz bilirik, biz işləyirik üzərində, daha çox adamlar, insanlar Rusiyanın gəlsin Azərbaycan turizm məqsədidir. Tədbir çərçivəsində həmçinin iki ölkə arasında turizm sahəsində gələcək əməkdaşlığın perspektivlərinə dair fikir mübadiləsi aparılıb. Ənənəvi yaxın qonşumuz olaraq Azərbaycanla turizm sənayesi sahəsində yaxından əməkdaşlıq edirik. Bu əməkdaşlığın yaxşı nəticələri var. 100 minlərlə vətəndaşımız qarşılıqlı olaraq turist səfərləri həyata keçirirlər. İki ölkə arasında turizm sahəsində əlaqələrin perspektivi yüksəkdir. Həminəm ki, Azərbaycanın Moskvada turizm nümayəndəliyinin açılması Moskva ilə Bakı arasında turist axınını sürətləndirəcək. Biz bunun üçün əlimizdən gələni etməyə hazırıq. Birgə tədbirlər keçirməyə, marketing aksiyalarında iştirak etməyə hazırıq. Azərbaycana Rusiyalı turistləri cəlb etmək üçün yeni layihələrin həyata keçirildiyi qeyd olunur. Biz təbii ki, Rusiyadan Azərbaycana turistlərin cəlb olunması üçün yeni layihələrin üzərində aktiv şəkildə işləyirik. Biz dünyanın məşhur hotel şəbəkələri ilə Bakıda Seabreeze-də fəaliyyət göstərmələri haqqında müqavilə bağlamışıq. Bu hotel şəbəkələrinin Bakıda fəaliyyətə başlaması təkcə Rusiyalı turistlər üçün deyil, ümumilikdə turistlər üçün istirahəti daha komfortlu edəcək. Azərbaycanın turizm nümayəndəliyinin açılmasında əsas məqsəd Rusiya turizm sənayesi ilə əməkdaşlığı gücləndirmək, Azərbaycanın turizm potensialını və məhsullarını təbliğ etmək, habelə Rusiya bazarında informasiya və reklam fəaliyyətini genişləndirməkdir. Nümayəndəlik turizm şirkətləri və dövlət qurumları ilə münasibətləri formalaşdırmaq, marketing və media kampaniyalarını idarə etmək, tədbirlər təşkil etmək və turizm agentlikləri, eləcə də media ilə qarşılıqlı əlaqədə fəaliyyət göstərmək funksiyasını həyata keçirəcək. Fərid Əkbərov, ITV Xəbər, Moskva.